Əziz Davran TV-də qan izləyicilər, bu gün Giləzik rayonu Mükər Müşüq adına Giləzik qəsəbə tam orta məktəbindəyik. Məktəbin direktoru Svetlana Rüstəmova ilə görüşüb, bizim maraqlandığı məsələlərlə bağlı cavab aldı. Doğrusu bu təhsil ocağı haqqında çox işləmişdik, çox maraqlanmışdık və amal idi ki, həyatımda bir dəfə də olsa bu məktəbdən girib və məktəbin görüşlərindən baş çəkim. Əslində, Xızı rayonu, gəlişimin ilk təəssüratı, ilk dəfə idi ki, bu rayona daxılırıq və ilk dəfədir ki, Xızı rayonundakı Mükər Müşüq adına Giləzik qəsəbə tam orta məktəbindəyim. Aldığımız məlumatı ki, müəllimə uzun müddət müxtəlif titullara və mükafatlara layiq görülüb və məktəbdə abadlıq işlərindən bizi tamam başqa bir aləmə apardı. Gəlişimizin də məqsədi bir dediyi kimi hiç bilmirdi. Və həmin kadrla bağlı, məktəblə bağlı, məktəbin direktorla görüşüb bizim maraqlı suallarla bağlı cavab alırıq. Məlumə xaric, müəllimə təqdim edəsiniz. Mükər Müşüq adına Giləzik qəsəbə tam orta məktəbinin direktoru Rüstəmova Svetlana. Svetlana müəllim, məktəbdə neçə müəllim məşğul olur? Dərsi olan tələbələrdən neçə müəllim məşğul olur? Hal-hazırda Mükər Müşüq adına Giləzik qəsəbə tam orta məktəbində 500-562 nəfər şagird təhsil alır. Onların təlim tərbiyəsi ilə 47 nəfər müəllim məşğuldur. Sivetana müəllimə, artıq müəllim olmaz ya, biz bu vəziyyəyə çata bilməliyik. Yəni, müəllim üçün hər bir müəllimin qarşısında mən baş ayıram. Və bugün sizin məktəbdə, sizin çiyin-çiyinə çalışan müəllimlər varmı? Ümumiyyətlə, müəllimlərlə valideyn, müəllim məktəb dövrətlərinə münasibət necə qurulub? Müəllim çox şərəfli vəzifədir. Müəllim adı çox şərəfli addır. Təsadüfi deyil ki, ulu öndərimiz Heydər Əliyev cənabları həmişə qeyd edirdi ki, mən müəllimdən uca şərəfli ad tanımıram. Mənim üçün müəllim ən müqəddəs bir varlıqdır. Bu doğrudan da belədir. Hal-hazırda qeyd etdiyim kimi bizim məktəbimizdə 562 nəfər şagirdin təlim tərbiyəsi ilə 47 nəfər müəllim məşğul olur. Bu 47 nəfər müəllimin 41 nəfəri elə Mikail Müşüq adına Giləzik qəsəbə tam orta məktəbinin öz məzunlarıdırlar. Yerdə qalan 6 nəfər müəllim isə təyinatla bizim məktəbimizə gələn gənc müəllimlərdilər. Hazırda, hal-hazırda bizim məktəbimizdə işləyən müəllimlərin əksəriyyəti gənc müəllimlərdilər. Onlar öz peşələrinin layiqli ustalarıdırlar, öz sənətlərini sevirlər və öz ixtisas fənlərini sevə-sevə şagirdlərə öyrədirlər. Və rayon üzrə də müəllimlərin diaqnostik qiymətləndirilməsi keçirilən zaman rayon üzrə bizim məktəbin müəllimləri ən yüksək bal toplamış olan müəllimlərdilər. Hal-hazırda bizim məktəbimiz rayonun ən böyük ümum təhsil məktəbi hesab olunur. Sevətlə xanım, neçə ildir məktəbə rəhbərlik edirsiniz? Mən 1987-ci ildən hal-hazıra qədər bu məktəbə rəhbərlik edirəm. Bugün Sivitlana xanım məktəb müəllim, evdə isə anadır. Uşaqlarla işləmək çətin deyilmi? Xeyr, uşaqlarla işləmək çox maraqlıdır. Son zamanlarda uşaqların demək olar ki, elmlərə, biliklərə olan həvəsi daha da artır. Bizim məktəbimizin məzunlarının sorağı təkcə bizim Respublikamızın ali məktəblərindən deyil, dünyanın ən mötəbər məktəblərindən gəlir səsləri, soraqları. Mən bayaq qeyd elədim ki, 41 nəfər müəllim öz məktəbimizin məzunudur. Başqa ixtisas sahibləri də var ki, hal-hazırda bizim məktəbimizi bitiriblər. Onlar bizim ölkəmizin ayrı-ayrı sahələrində öz ixtisasları üzrə layiqli mütəxəssisdirlər və Azərbaycan iqtisadiyyatının, Azərbaycan elminin, Azərbaycan mədəniyyətinin inkişafına öz töhfələrini verməkdədirlər. Sonda bizim televiziya vasitəsinizdə rayon təcrübəsinin müdiri və cənab başçı və təhsil nazirinə demək istədiniz? Demək ki, Azərbaycan yüksək sürətlə inkişaf edir. Bugün dünyanın tanınmış ölkələrindən biridir. Dünyanın marağı bu dəqiqə Azərbaycana yönəlib, Azərbaycana cəlb olunub. Mən çox sevinirəm ki, həm rayon icra başçısı, həm rayon təhsil şöbəsinin müdiri, möhtərəm nazirimiz təhsilə, məktəblərə son dərəcə böyük maraq göstərirlər, diqqət yetirirlər.
böyüməkdə olan nəslin təlim tərbiyəsinə, elmlərinin, biliklərinin daha yüksək səviyyədə olmasına diqqət yetirirlər. Buna görə hamılarına minnətdarlığımı bildirirəm, təşəkkürümü edirəm. Səhət xanım, bildiyiniz kimi bizim televiziya və həm də ki, bizim müəllimə də bayağı açıqlama verdim ki, 20-30-da başqa bir kanal yayınlanacaq. Bizim televiziyada qəzet, nə jurnal, nə başqa. Deməli, bundan fürsətdən isə canlı yayım olduğu üçün siz canlı yayımdasınız. Və bu fürsətdən isə təhsil nazirinə nə demək istərdiniz? Təhsil nazirinə nə deyə bilərəm mən? Təhsil nazirinə böyüməkdə olan nəslin Azərbaycan elminin inkişafında uğurlar arzulayıram. Çox sağ olun, maraqlı müsahibə, təşəkkür edirəm. Sağ olun, minnətdar.